Şəhid Cəfərli Əli İsaoğlu. Qalib Azərbaycan ordusunun qalib əskərlərindən biri. Bacarığı, uğurları ilə hər zaman ailəsini təşəkkür məktubları ilə sevindirən Əli, vətən müharibəsində iştirakı ilə bu dəfə doğmalarını vətən uğrunda fəxri medalı ilə qürurlandırdı. Füzuli rayonunun dövlətyarlı kənd sakini olan Əli Cəfərlinin cəmi bir il hərbi xidmətdə olmasına baxmayaraq vətəni üçün xidməti əvəzsiz oldu. Hələ Tovuz hadisələrində göstərdiyi qəhrəmanlığa görə komandanlığı tərəfindən onun şücayəti yüksək qiymətləndirilmişdi. İkinci Qarabağ müharibəsi başlayan gündən Əli də böyük cəsarətlə mənfur düşmənə qarşı döyüşlərə qatılıb. Cəfərovlar ailəsi 1-ci Qarabağ savaşında da şəhid verib. 44 günlük vətən müharibəsində vuruşan Əli həm də əmisi Adil Cəfərovun qisasını alıb. Mən Əli ilə fəxr eləyirəm. Kim mənim balam əmsinin qanını almağa getmişdi. Əmsi ilə birlikdə şəhid olublar onlar, ikisi də bir yerdə. Allah qəni-qəni bütün şəhidlərin hamısına rəhmət eləsin. Hamısının qabağında baş əyirəm onların. Onların analarına səbir diləyə eləyirəm. Allah prezidentimizə də can sağlığı versin, ömür versin, torpaqlarımızı aldı. Biz bir yandan sevindirdik, bir yandan ama kədərləndik. Niyə ki, Allah başlayanda oğlu timşəm, 26 yaşında. Qutaranda da 20 yaşında əskər etmişəm, o əskər idi, qadın alıb. Əskər getmişdi o, vətəni qurmağa getmişdi. Suqovuşan istiqamətində gedən şiddətli döyüşlərdə Əli qəhrəmancasına şəhid olsa da, silahdaşları düşməni məğlub edərək onun da qisasını aldı. Anası Sevinç xanım oğlunun qələbəni görə bilməməsinə, cismən indi yanlarında olmadığına çox üzülsə də, Əlinin vətən yolunda igidliklə şəhid olmasından çox qürurlandığını deyir. Çox fəxr eləyirəm. Oğlum çox vətənpərvər uşağı idi, həddindən artıq. Adəcə evim tək oğlu olduğuna baxmayaraq, dəfələrlə demişik ki, mənim əmim şəhiddir, mən şəhid əminin qardaşının balasıyam. Mən də gedəcəm, mən də döyüşəcəm, mən də torpaqlarımız uğrunda döyüşəcəm. Bəlkə də bugünkü gün lap sağ olsaydı da çox böyük qürurla gedərdi o torpaqlara, baxmayaraq ki, orada dünyaya gəlməmişdi. Evladımın itkisi çox ağırdı, həddindən artıq ağırdı. Bir uşaqdı, iki bacının bir qardaşıdır, amma fəxr eləyirəm evladımla, həddindən artıq çox fəxr eləyirəm ki, mənim evladım vətənpərvər uşağı olub. Dəfələrlə bax, təşəkkürü gəlib, çox gözəl adsanı gəlibdi. Yəni, özümüz bilməsək də, özünün ağzından heç nə eşitməmişik. Ancaq hər bir şeyin başqa vaxtda eşitmişik. Bir də ki, Allah prezidentimizin canı sağ eləsin ki, o vətən uğrunda medalı ilə mənim evladımı o medalla təklif olunanda çox böyük qürur hissi keçirdim, çox böyük. Ki, mənim evladımın da o siyahıda adı var. İndi Cəfərovlar ailəsinin hər iki şəhidinin ruhu şaddır. Çünki artıq uğrunda canlarını qurban etdikləri vətən torpaqları azad olunub. Onların şəhadəti sayəsində bütövləşən Azərbaycanın hər bir vətəndaşı isə Əli kimi igid vətən oğullarını əbədi olaraq qəlbində yaşadacaq.